Gel Seyit Aşmağan kabrinin kabağından geçeyim. He bacı sen neden danıştın? Ve kimse manıklıklar koyup geçti. Görsenen yere koy götsünler. Ey Nur. Allah sana bu imamların gücü, güvvesi, Allah'ın kömekliği, kardeşinin kömeği olsun. Amin. Ve bu ziyaretiniz kabul olsun. Hamımızın, hamımızın ziyareti kabul olsun. Şükür bugünə bir Məmməd ağanın, bir Səri babanın qəbirlərini də ziyaret elədim. Bugündən sonra ölsəm də heçinə heçlənmərəm. Allah rəhmət eləsin. Mənfur ermənilər, şərəflər, şəkilləri nə günə qoyur. Bir Məmməd ağanın şəkili, əziz. Bir Səri babanın şəkili, başlarlı. Təzə qəbirləri hazırlanır. Rəhmətlikləri deməli Məlikə Mirsəd ağa qızı Ziyad ola. Bir Məhəmməd ağa, bir Sədi ağa oğlu Ziyəddin ol, Allah rəhmət eləsin. Sara Çələbi, Ali Çələbi qızı. Axırıncı dəfə 1992-ci ildə tək gəlib. Buranı ziyaret eləmişdim. Bugün üstündən neçə il keçir? 30-31 ildir. Bugündən sonra ölsəm də ürəyimdə heç bir arzum qalmadı. Olacaq olacaq ki, bugün mən gəlib atamı qəbrini tapam. Başlasın, Allah ömür versin. Özüm gətir qoyduracam. Hələlik bir dənə. Yerini hollandı, yerini. Yani. Abi, ehtiyac yok. Ha, ehtiyac yok deriz ya. Ehtiyac yok da. Ehtiyac yok da. Akıl idi. Artık demek olar ki, 5 aydı, 6 aydı çalışırız, vuruşuruz. Akır ki bugün her kim istek gelebilir. Ama istedim ESV'den bir yerde gelir. Estağfurullah, ben ESV'den, müellim de öyle. Senin kadın alın. Ya, ben öyle ESV'den. Atana ömür versin. Allah rahmet eylesin. Elkan. Ben onun babasını oğlum. Bütün hamısına. Bu benim atam. Eşidaya, Behmen'e, hamısına rahmet eylesin. Sen mi imamzada? Ehline, Allah rahmet eylesin. Allah rahmet eylesin. Rahmet eylesin. Rahmetli benim kaynatan burada yatır. Şakalı Melim'e rahmet eylesin. Hayatta da ne inemiyor ulan. Çok çakındır. Çok çakındır. Sekretini açarsan ha Agül. Anam gel, atam gel, gel senin gel, babam gel, kavuldu derin gehtine, kavuldu derin gehtine, rüzgara ocağın sürdü etti. Bugün gelmişik bura. Ay, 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 ay. 30 ildən sonra bugün gəlmişik bura. Ölənlərimizin ruhu şad oldu. Ay, da, da, da. Yamanı, hələ təmi gəl. Kərəm dayı gəl. Adam gel, adım dayım gel.
Ay müəllimim İzzət müəllim gəl. Süleyman bəy hadasan. İsa müəllim hadasan. Ay baba gəl. Fəhruz dayım gəl. Gözüm gəzir islah dayımı. İzzət dayımı. Qara babamı, İldırım müəllimi. Ey rəhim babam hardasan? İldırım müəllim hardasan? Hansı var dayım gəl. Şəhid İlhamın gəlsin. Sabir dayım gəlsin. Ey şəhid babam, Dadi oğlun gəlsin. İsmi xan dayım gəlsin. Musa dayım gəlsin, ay aman, Gülbət əmim hardasan, Şürət dayı hardasan, Cavanşir dayı hardasan, ay bir eli obanı güldürən, İdris dayım hardasan, Kəmir dayım gəlsin, beləyə yerməlilər şəhid eləyən, İnqilab dayım gəlsin, Cavanşir dayım da gəlsin. Ey Mahirə xalam, Cavanşir dayımla qol boyun gəlsin. Əzrəm, ay Mahmud, Çək gel obamız gəl. Heç də gəl yenə, Oğlum maliş var. Ay dayda, Gel səvər kim oğlum var. Bugün bizi bura gətirəndə sanki ölənlərimizin ruhu şad oldu. Əzdim ağlamazdım, əzdim ağlamazdım. Ay aman, mən arzu edirəm bu həyətə, bu elə buya əsgərlərimiz həmşə toy bayrama gəlsin. Ay daya, ay Ay valla. Şahkine,